Sən xəbərdar olduğun üçün hər gün ahımla mənim, var ümidim ki, keçərsən hər gün ahımla mənim. Həzrəti İbrahim həməm o büt sındıran İbrahim idi. İndi İbrahimin özündən danışmalıyıq. Çünki Quranda 25 surədə onun adı çəkilir. 25 surədə və 69 dəfə Allah-u Teala onun adını çəkir Həzrəti İbrahim. Müxtəlif fəzilətlər deyir ona. Qəribə-qəribə fəzilətlər. Fəzilətlər bilirsiniz nədir? Bizim dilimizdə komplimentlər. Biz kompliment yalandan da olsa deyirik. Allah yalandan kompliment demir. Ona görə Allahın diliyinə kompliment demirik. Deyirik nə? Fəzilət. Məsələn Allah-u Teala Həzrəti İbrahimə xeyirli bir seçilmişdir. Əl-Mustafeyn əl-Əxyar Sad Suresinin 47-ci ayəsində deyir onu. Allah-u Teala İbrahimə salih deyir. Bir xeyir iş görərsən, bir var salih olarsan, nə iş görsən o xeyir olar. Bir var xeyrül əməl görəsən, əməlin xeyirdir. Bir də var özün elə bir adamsan, hansı bir əməl görsən o xeyirdir. Ona görə Allah Nəhl Suresinin 122-ci ayəsində Və innəhu fil axirəti ləminə salihin Ahirətdə salihlərdəndir, Həzrəti İbrahim üçün deyir. Nəhl Suresinin 120-ci ayəsində bir dəhşətli sözdir, deyir, İnnə İbrahimə kanə ümmətən qanitən lillahi hənifa. Həzrəti İbrahim özü bir ümmətdir, özü itaətkar. Biz tərcümədə ki, itaətkar bir imamdır mənasını. Ümmətən qanitən. Təsəvvür elə gələn ki, öz bir ümmətə bərabərdir. Məryəm suresinin 41-ci ayəsində Allah-u Teala İbrahim əleyhissalam üçün deyir, İnnəhu kaunə səddiqən nəbiyyən. Sadiq, səddiq deyir Həzrəti İbrahimə. Tövbə suresinin 114-cündə Həlim deyir, İnnə İbrahimə lə əvvahun həlim. Allahdan qorxaraq həlim olan. Başqa-başqa mövzular deyə bilər. Bir var həlimsən, hələ özün busan sən. Xəsiyyətim adam var da, incə-mincə adamdır, həlim adamdır. Bir də var Allahın qorxusunda həlim olasın. Bu tamam başqa şeydir. Allah Teala Nəcm surəsində Həzrəti İbrahimə vəfalı deyir və İbrahimə ləzi vəfa. Vəfalı insan, əhdinə vəfa eləyən. Ənbiya surəsində Həzrəti İbrahim üçün bir söz deyir, deyir, fəcəəlhum cüzəzən illə kəbirən ləhum. O büt sındırmaq məsələsini deyir, burada şücayətlidir, şücayətin adını çəkmir, ha. Niyə görə şücayətli deyir? Əvvələ şücayət lazım idi, girib Kəbədə nə inəsən? Bütü sındırasan. Peyğəmbərimiz Kəbədə bütü sındırır. Həzrəti İbrahim deyir, bütü sındırdı. Bütü sındırdı. Böyük bütdən başqa. Niyə görə bu şücayət deyirlər buna? Şücayət ancaq vırıb yıxmaq deyil. Şücayət o kəsdir ki, bilirsən ki, Necə vırıb yıxasan? Məsəl üçün, filan kəsdən güclüsən, güclü ola-ola yıxmısan yerə başın kəsmirsən. Şücaat odur ki, öz əl-əleyhissalam, öz hirsinə görə əmri bin əbdəvudun başın kəsmədi. Təsəvvür elə. Biraz keçdi, sonra kəsdi. Şücaət budur. Şücaət odur ki, Əbəl-Fəzl Abbas ki, Kərbəlada o qovğanı eləyirdi, amma İmam Həsən əleyhissalamın cənazəsini oxlayanda xəncəri istədi sıyırsın. İmam Hüseyin dedi ki, yox, olmaz. Qardaşımın vəsiyyəti var. O qəzəbli halda xəncəri tezdən yerinə qayıtar. Budur, şücaət budur. Girib bütxanədə bütlərin hamısını sındırmaq deyil şücaət. Şücaət odur ki, bütlərin hamısını sındırırsan, bir dənə bütü saxlayırsan, baltanı qoyursan onun əlinə, üstünə, yanına.
Niyə? Hissə oşanda deyirsən ki, bu sındırdı onları, ələ salırsan onları. Nəinki ürəklidir, ürəkli olur, ələ də salır onları. Nə mənada ələ salır, yəni hidayət eləmək üçün, ha, bizim kimi pirikola tutmağa yox. Yəni ki, öz məntiqləri ilə özlərini səhv çıxartmaq üçün ağıl deyanır, şücaətin arxasında qəzəb deyansa vurub yıxan, o şücaət olmaz, şücaətin arxasında yerə ağıl deyansın. Həzrəti İbrahimi ucur təqdim edir Allah-u Teala. Və Allah-u Teala 8-ci fəzilətini Həzrəti İbrahim haqqında deyəndə səxavətindən misal getirir, özü də iki yerdə. Birində Zariyat surəsində getirilim 6-cı ayəsində ki, Allah-u Teala deyir ki, nəfər yolladıq ona müjdə verməyə, insan şəkilində gəldilər. Fəcaəbi icilin səmin, kök bir neynədi? Buzov kəsdi olar üçün. Hud surəsinin 69-cu ayəsində həmən söhbətsin deyir, artıq kəsməyindən danışmır, pişirib gətirməyindən danışır ki, Fəmə ləbisə ən caəbi icilin həniz. Dərhal, dərhal qızardılmış buzov dana əti gətirdi, qoydu bulağın qabağına. Burada İbrahim əleyhissalamın nəyindən danışır, şücaətindən, nə qədər hədislər eşitmişdir ki, İbrahim əleyhissalam heç vaxt nə eləməzdi? Tekimi yeməzdi. Bu Həzrəti İbrahimdir ki, Allah-u Teala 8 yerdə bunun üçün fəzilət sayır, 8 yerdə. 69 yerdə adın çəkir, 25 surədə onun haqqında danışır. Bu, o İbrahimdir ki, onlara başa salır ki, qibləni dəyişdik üzü Kəbəyə həmən İbrahimdir.